Məktəblər üçün təşkil edilən yay məktəbi yekunlaşıb. Programa qoşulan şagirdlər elm öyrənməklə yanaşı yeni bacarıqlara da yiyələniblər. Könüllülük prinsipi ilə təşkil olunan tədris proqramına 300-dən çox təhsil ocağı qoşulub. Kimi rəsim çəkir, kimi rəqs edir, kimi də öz biliklərini möhkəmləndirir. İki həftə davam edən yay məktəbi məhz bugün yekunlaşır. Belə ki, yay məktəbi uşaqların bilik bacarıqlarının möhkəmlənməsinə, sosiallaşmasına və dünya görüşünün artırılmasına xidmət edir. Hər birinin üzü gülür, çox həvəslidirlər. Şagirdlər yay məktəbinin sonuncu gününü sahil bağında keçirdilər. Dərs oxuyur, elmi öyrənir, həm də asudə vaxtlarını səmərəli keçirirlər. Yay məktəbi iki həftəlik çəkdi və əyləndik, rəqs etdik, öyrəndik. Yəni, bir çox bacarıqlar inkişaf olmuşdu. Hətta sadəcə bunların üzərindən bir daha getdi. Qənnadçılıq olsun, dərzi, köməkçisi və s. kimi işlər gördük. Bax, mən burada görürəm, bir çox əl işləri var. Hansı sənindir? Bu mənim əl işimdir. Çəkdikdən sonra isə sapları bir-bir tək-tək ayırdıqdan sonra isə arxadan tikməklə, öndən tikməklə yan tikiş sayılır. Arxa tikiş də əslində səliqəli olmalıdır. Biz ilk başlarda çəkdiyimiz üçün belə bir şey çıxartmışıq. Mənim maraqlıdır. Bax, bu əl işinin ortaya gəlməsi üçün nə qədər müddət lazımdır? Bir il. Ana. Mazı. Ata. Fazı. Alma. Apple. Xoşun gəlir ingilis dilindən? Bəli. Pandemiya şəraitində tədrisin əsas hissəsi distant keçirildi. Məsafədən təhsil şagirdlərə bilik və bacarıqlarını mənimsəməkdə çətinliklər yaratdı. Yay məktəbi isə bu boşluğu doldurmağa hesablanıb. Burada təkcə çətin mövzuların təkrarlanması, onun praktik vərdişlərin formalaşması deyil, həm də sosial fəallıq, psixoloji, emosional gərginliyin aradan qaldırılması, məktəbə təhsilə adaptasiya olunma məqsədi var idi və bütün bu ortamı, bütün bu mövzuları, məsələləri, məqsədləri özündə birləşdirən yay məktəbi düşünürəm uğurlu keçdi. İki həftə davam edən tədris proqramı paytaxtla yanaşı bölgələri də əhatə etdi. Yay məktəbinə ümumi 308 məktəb və yüzlərlə şagird qatılıb. Təhsil Nazirliyinin təşkilatı ilə yay məktəbidir, 7 saylı orta məktəbdə və hal-hazırda uşaqlar çox əyləncəli şəkildə əylənirlər, öyrənirlər və daimi burada qalmaq istəyirlər hətta. Biz artıq 3-cü sinifdir, 3-cü sinif artıq sözləri, hərfləri bitiriblər və hərflərin burada elə bir unscramble deyirlər, sözləri tapırlar. Yay məktəbinə qoşulmadan öncə nə edəcəklərimizlə bağlı planlar qurduq. Bu müddət ərzində bütün planlarımızı şagirdlərlə reallaşdıra bildik. Mənim sinifimdə olan 25 şagirdin hər biri yay məktəbinə qoşuldu. Təhsil ocaqları üçün ilk təcrübə olan yay məktəblərindən dünyada geniş istifadə olunur. Məqsəd şagirdlərin özgüvən duyğusunu möhkəmləndirmək və yeni tədris ilinə həvəslə hazırlaşmaqlarına şərait yaratmaqdır. Leyla Abbasova, Zahar Bayramov, xəbərlər. Azərbaycanın